Azərbaycan xarici işlər naziri Ceyhun Bayramovun Pakistan İslam Respublikasına səfəri çərçivəsində iki ölkə arasında fövqəladə halların qarşısının alınması, məhdudlaşdırılması və azaldılması sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Pakistan Asiyada yerləşən mühüm geosiyasi mövqeyə malik olan ölkə, növbə dövləti İslam Əməkdaşlıq Təşkilatının aparıcı üzv ölkələrindən biridir. Belə bir ölkə ilə tərəfdaşlıq Azərbaycan üçün əhəmiyyətlidir. Pakistan Azərbaycanın müstəqilliyini Türkiyədən sonra ikinci tanıyan ölkədir. Azərbaycan Respublikasının müstəqilliyi Pakistan tərəfindən 1991-ci il dekabrın 12-sində tanınıb. İki ölkə arasında diplomatik əlaqələr isə 1992-ci ildən qurulub. Buna sonra Bakıda Pakistanın 1997-ci ildə isə İslamabadda Azərbaycanın daimi nümayəndəliyi açılıb. 1993-cü il də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822 saylı qətnaməsinin qəbul edildiyi iclasa Pakistan sədrlik edib. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü daimi pisliyib, bu dövləti bir təcavüzkar kimi ittiham edib. Pakistan yeganə dövlətdir ki, Dağlıq Qarabağı və ətraf əraziləri işğal etdiyinə görə Ermənistanı bir dövlət kimi tanımayıb. Azərbaycan da Kəşmir məsələsində daim Pakistanın mövqeyini dəstəkləyib. 2002-2005-ci illərdə Azərbaycan və Pakistan İslam Respublikası hökumətləri arasında müdafiə və hərbi sahədə əməkdaşlıq, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə, beynaxaq terrorçuluq, turizm, gömrük işi, nəqliyyat, informasiya və kommunikasiya, aviasiya, mədəniyyət, maliyyə və təhsil sahələrində əməkdaşlıq sazişləri imzalanıb. Vətən müharibəsində Azərbaycanın haqq işinə mənəvi dəstək olan qardaş ölkəni təmsil edən şirkətlərin işğaldan azad olunan ərazilərimizin bərpasında daha yaxından iştirak imkanları da var. There have been discussions on that. Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov Pakistanda səfərdə olarkən Pakistan şirkətlərini işğaldan azad olunan ərazilərin bərpası və yenidən qurulması ilə bağlı əməkdaşlığa dəvət edib. Əminəm ki, Pakistan şirkətləri Azərbaycan şirkətləri ilə birlikdə bu ərazilərin tez bir zamanda dirçəldilməsində öz dəstəyini əsirgəməyəcək. For a quick and early development of the newly liberated areas. Əhalisi 200 milyondan çox olan Pakistanla Azərbaycanın iqtisadi əlaqələri yüksələn xətt üzrə inkişaf edir. Hazırda ölkəmizdə 2000-dən çox Pakistan şirkəti fəaliyyət göstərir. İki ölkə arasında illik ticarət dövriyyəsi isə 14,8 milyard dollardır.